Neftçi kollektivi yay təlim məşq toplanışının 6-cı günündə Lumen Holding ilə birgə təşkil olunan layihə çərçivəsində valideyn himayəsindən məhrum qalan uşaqlarla görüşüb. Məşq prosesini yaxından izləyən uşaq evi sakinləri futbolçularla səmimi söhbət edib, Türk Hava Yolları Futbol Mərkəzinin 4-cü meydançasında futbol oynayıblar. Tədbirin yekununda ağqaralar uşaqlarla kollektiv xatirə şəkli çəkdiriblər. Neftçi Peşəkar Futbol Klubu, Yaşat Fondu və Asan Könüllülərin birgə təşkilatçılığı və dəstəyi ilə 3-cü Neftçili Yay Futbol Düşərgəsinə start verilib. Təxminən 2 həftə davam edəcək tədbirdə Qarabağ müharibəsində şəhid olan qəhrəmanlarımızın, həmçinin sosial təminatı aşağı olan ailələrin övladları iştirak edəcək. Bilirsiniz, bu çox vacib məsələdir. Çox sağ olsun Neftçinin prezidenti Kamran müəllimə, çox sağ olsun hamısına. Kim bax bu tədbiri keçirdir, ona görə bu çox lazımlı bir tədbir idi və uşaqları biz sevindiririk. Mən hesab edirəm ki, belə də olmalıdır. Mən bir qürurla deyə bilərəm ki, belə bir gözəl şərait, belə bir gözəl bir uşaqları sevindirici hal. Ana Neftçi edir bunu, Neftçi rəhbərliyi edir. Sağ olsun Neftçi rəhbərliyi, sağ olsun Sokar rəhbərliyi, yəni bütün rəhbərliyi ki, belə bir gözəl günü bizə bunlara, bu uşaqlara bəxş edir. Futbol düşərgəsində Neftçi Peşəkar Futbol Klubunun təcrübəli məşqçi və mütəxəssisləri uşaqlara bu idman növünün sirlərini aşılamağa çalışır. Mən bayaqdan izləyən bu uşaqların 7-8 yaşları var. İçində görürsün istedatlı uşaqları var. İsmaildir, Firuzdir, Yusifdir. Çox istedatlı uşaqlardır. Bu həm də seleksiya xarakterlidir. Bildiyiniz kimi Neftçi Klubunda Azərbaycanda ilk klubdur ki, 7 yaşda, 6 yaşda ibarət komanda var. Bu uşaqların içindən biz onları dəvət edəcəyik, qabul edəcəyik və daim bu uşaqlar klub rəhbərliyinin qayğısı ilə himayə olunacaqlar. Biz bu uşaqlara ömrümüzün axırına kimi borcluyuq. Bir Azərbaycanlı olaraq biz də əlimizdən gələni eləməliyik. Qeyd etdiyimiz kimi bu layihədə Yaşat Fondu da diqqət və dəstəyini əsirgəmir, qurumun rəhbəri bu cür tədbirlərin gələcəkdə də ənənəvi olacağına inandığını bildirib. Bu insanlara sahib çıxmalıyıq. Biz cəmiyyət olaraq şəhidlərimizin bizə olan əmanətlərə, onların ailə üzvlərinə, qazilərimizə sahib çıxmalıyıq və bu yolda addımlamalıyıq. Mən bir daha hər kəsə öz təşəkkürümü bildirirəm, var olun. Düşərgədə könüllərin də iştirakı gözümüzdən yayınmadı. Bu dəfə bizim üçün ümumiyyətlə bu il xüsusi olduğu üçün və biz çalışdıq ki, bu gün də həm Yaşat Fondu ilə əməkdaşlıq edək və şəhidlərimizin övladlarına dəstək olaq və burada həm şəhid övladları, həm də sosial baxımdan həssas ailələrin övladları məşqlər keçirlər, futbol qaydalarını öyrənirlər, həmçinin psixoloqlarla görüşlər də onlar üçün təşkil olunacaq. Layihənin də əsas məqsədi eyni zamanda bu uşaqların həm hər tərəfi inkişafını dəstəkləməkdir, həm də onlara daha parlaq gələcək bəxş etməkdir. Qeyd edək ki, 3-cü Neftçili Yay Futbol Düşərgəsində ümumilikdə 22 şəhid, 4 sosial təminatı aşağı olan ailənin uşaqlarının da iştirakı nəzərdə tutulub.